Salam əziz izləyicilər. Nizami Gəncəvi əsərlərinin əbədi yaşarlığı. Azərbaycan xalqının iftixarı, böyük Azərbaycan şairi və mütəfəkkiri insanları daim tərəqqiyə, işıqlı həyata, xoş güzarana səsləyən Nizami Gəncəvinin əsərləri. Nizami Gəncəvi öz ölməz 5 poeması ilə dünya ədəbiyyatına tamamilə yeni bir poetik səs, nəfəs gətirmişdir. Nizaminin 5 poeması Sonralar Xəmsə adı altında birləşdirilmiş və bu adla da yaxın və orta şərq xalqlarının ədəbiyyatlarında məşhur olmuşdur. Sirlər Xəzinəsi poeması Xəmsənin birinci kitabıdır. Bu əsərdə dahi Azərbaycan şairi Nizami Gəncəvi qəddar şahları, hökümdarları ədalətli olmağa çağırır. Halal zəhməti ilə yaşayan sadə adamlara öz yüksək məhəbbətini bildirmişdir. Xosrov və Şirin Nizami Gəncəvinin Xəmsə toplusuna daxil olan ikinci əsəridir. Xosrov və Şirin poeması Nizaminin romantik əsərlərinin, yəni əsasında roman sujeti duran bitkin obrazlar qalereyasına malik poemalarından birincisidir. Leyli və Məcnun Xəmsənin üçüncü poemasıdır. Nizami Gəncəvi bu qədim məhəbbət əfsanəsinə ustad qələmi ilə bəzək vurmuş, onu bədii yüksəkliyə qaldırmışdı. Şairin yaratdığı bu məhəbbət dastanı dünya ədəbiyyatı xəzinəsinin ən qiymətli incisinə çevrilmişdir. 7 gözəl Azərbaycan şairi və mütəfəkkiri Nizami Gəncəvinin Xəmsə toplusuna daxil olan 4-cü poemasıdır. Nizami Gəncəvi bu əsəri 1197-ci ildə tamamlamış və onu Marağa hakimi Ələddin Körpə Arslana ithaf etmişdir. İskəndərnamə böyük Azərbaycan şairi və mütəfəkkiri Nizami Gəncəvinin Xəmsə toplusuna daxil olan əsərlərindən sonuncusudur. Poemanın 1200-1203-cü illər arasında yazıldığı ehtimal edilir. Bu günlər qədim Azərbaycan torpaqlarında böyük bayramdır. Poeziya bayramı, ədəbiyyat bayramı, bədii söz bayramı, ürəklərə sevinç bəxş edən bayramdır. Bu bayram dahi Azərbaycan şairi Nizami Gəncəvinin anadan olmasının 880 illik yubileyi ilə əlaqədardır.